150 min kilometr sonra Kia Sorento'nun korobka yağı filtri necə dəyişilir sizə göstərəcəm. Sona qədər izləyin. Zavod filtr və yağ dəyişilməlidir. Yağın rəngindən asılı olmayaraq. Çünki onun keyfiyyəti ölür və detallara ziyan vurur. Görürsünüz, bax burada struşkalar da yığılıb. İndi videonu sona qədər izləyin. İşimizə qiymət. Gördüğünüz kimi bax korobkanın germetkasına kimi tərtəmiz təmizlənir. İçi yuyulur ki təzə yağ orada təzə qalsın, qaralmasın köhnə yağla qarışıb. Baxın, səliqəyə bax. 150 mindən sonra bu yağı dəyişmək lazımdır. Açıb rənginə baxıb sür getsin deməzlər. Çünki keyfiyyət öləndən sonra bu detallarda yeyinti olur və filtr dolur. Bax, orijinal filtrlə, orijinal salniklə, yağla dəyişilir. Bizim yağa da 70 min garanti veririk. İndi yağını göstərəcəm sizə. Bu yağdan bizdə var, görürsünüz. 70 min kilometr, rəngi qaralmır, keyfiyyəti ölmür.